Salam, hər vaxtınız xeyirli olsun. Masajda yeni 3 otaqlı evimiz satışa çıxdı. Başlanğıc qiyməti 52.000 manatdır. İndi həyətə daxil oluruq. Nəzərinizə çatdırım ki, bu mülkiyyətdir, qutsalıdır. Altında, evin altında maşın saxlamaq üçün yeri nəzərdə tutulur. Yerdən çox öndürdüm. Hatta belə bir pomşinisi var. Çıxırıq indi. Yerdən çox öndürdüm. Daxil oruq evə. Ora mətbəx evə. Bura bir otağı. Otaqlar da genişdir. Cüddaşla dikilib. İkinci otağına. Geniş zal. Zal çox genişdir, görürsünüz. Sanzır. Satışda bundan da başqa evlərimiz var. Zəng edib ətraflı məlumat ala bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın.